Qarabağ separatçılarının nümayəndəsi David Babayan sentyabrın 19-da Abişiyə səfər edəcək. Bu barədə Amerika Erməni Milli Komitəsinin icraçı direktoru Aram Ambaryan məlumat yayıb. Məlumatə görə separatçı Babayan Vaşinqtonda Amerikalı siyasətçilərlə görüşəcək, Amerika Konqres binasında çıxış edəcək. Vaşinqtondan sonra Babayan Kaliforniya gedəcək. Erməni diasporasının nümayəndələri ilə görüşəcək. Qeyd edək ki, Azərbaycan Baş Prokurorluğunun İstintaq İdarəsi tərəfindən Azərbaycanın mülki şəxslərinə qarşı törədilmiş cinayət əməllərinə görə David Babayanla bağlı cinayət açılıb. O, təqsirləndirilən şəxs qismində cəlb olunmaqla bay əsində beynəlxalq axtarış elan edilib. Beləliklə beynəlxalq axtarışda olan Azərbaycanın mülki əhalisinə qarşı qanlı terror aktlarının təşkilatçılarından biri Vaşinqtona gedəcək, ABŞ paytaxtında gəzəcək. Halbuki insanlıq əleyhinə cinayətlərdə Əli olan şəxs Amerika polisi tərəfindən saxlanılmalı, onun barəsindəki ağır ittihamlar yoxlanılmalıdır. Digər tərəfdən, David Babayan bir separatçıdır. Onun ABŞ ərazisinə daxil olması və qondarma qurumun ABŞ ərazisində təşviqinə icazə verilməsi bu ölkənin Azərbaycanın ərazi bütövlüyünə dəstəklə bağlı dəfələrlə bəyan etdiyi rəsmi mövqeyi ilə ziddiyyət təşkil edir. Separatçı rejimin nümayəndələrinə Amerika Birləşmiş Ştatları tərəfindən viza verilməsi ABŞ-nin viza prosedurları barədə ciddi suallar Qəlbədir ki, ABŞ tərəfindən viza verilməsinin liberalallaşdırılması keçmiş Sovet İttifaqı məkanındakı digər qanunsuz qurumlara münasibətdə yox. Yalnız Azərbaycan ərazisindəki separatçılara münasibətdə tətbiq edilir. Maraqlıdır, Abxaziyanın, Osetyanın, Dinestriyanın, Luqanskın, Doneskin də separatçı nümayəndələrinə səfər üçün imkan yaradarlar mı? Təbii ki, yox. Bu yerdə Amerika Birləşmiş Ştatları və Fransa səfirlərinin Şuşada keçirilən beynəlxalq konfransa qatılmaması da xatırlatmaq yerinə düşür. Bu da artıq ömrünü başa vurmuş atəti Minsk qrupunun dilçəldilməsi cəhdlərinin nə qədər biabürçü ideya olduğunun növbəti ispatıdır. Amerika Birləşmiş Ştatları səfirliyinin separatçının səfərinə hansı əsasla razılıq verilməsi ilə bağlı mövqeyini gözləyirik. Səfirliyə etdiyimiz müraciətə veriləcək cavabla tamaşaçılar da tanış edəcəyik. Əgər belə bir cavab olsa